22 aprel mitingi ölkədə dəyişikliklər uğrunda kütləvi hərəkatın başlanğıcı oldu. Bu hərəkat demokratik qüvvələrin qələbəsi ilə nəticələnir. Aprelin 9-unda Demokratiya uğrunda Vətəndaş Cəmiyyəti İctimai Palatanın Müsavat Partiyasının mənzil qərargahında keçirdiyi sessiya zamanı çıxışlarda səslənən əsas fikir bundan ibarət olub. Müzakirələri açan Müsavat Partiyası Başkanı İsa Qəmbər bildirib ki, 2 aprel aksiyası müxalifət üçün qələbəyə aparan yolun başlanğıcıdır. Mitinglərimiz davam etdiriləcək, deyə o bildirib. AXCP lideri Əli Kərimli isə ictimai siyasi vəziyyət haqqında mərzəli çıxış edib. Onun fikrincə, 2 aprel aksiyası Azərbaycan hakimiyyətini təəccübləndirdi, eyni zamanda qəzəbləndirdi, vətəndaşların demokratik islahatlar uğrunda mübarizə getdi, nümayiş etdirdi. Bununla belə Kərimli aksiyanın böyük beynəlxalq rezonans doğurduğuna diqqət çəkib. O həmçinin bildirib ki, 2 aprel aksiyası zamanı həbs edilənlər yoldaşlarını mitingləri davam etdirməyə çağırıb. Gələn həbs edilənlərin azad edilməsi tələbi ilə geniş ictimai kampaniya həyata keçirilməsinin əhəmiyyətini bildirib. İctimai Palatanın Koordinasiya Şurasının üzvü Pənar Hüseyn isə növbəti mitingin qətnamə layihəsini təqdim edib. Xalifətin tələbləri dəyişilməz qalır. Hökumətin istifası, parlamentin buraxılması və yeni seçkilər təyin edilməsi, korrupsiyaya qarşı qətiyyətli mübarizə, siyasi məhbusların azad edilməsi, mətbuat azadlığının təmin edilməsi. Bu tələblərə həmçinin 2 apreldə həbs edilənlərin azad edilməsi və polis bölmələrində saxlanılanlara işgəncə vermiş şəxslərin cəzalandırılması tələbləri də əlavə olunub. Bir müddət əvvəl İctimai Palatanın Koordinasiya Şurası müxalifətin mitinginin aprelin 16-sında keçirilməsi haqqında qərar qəbul edib, lakin yekun qərarı sessiya qəbul etməlidir.